Lerik rayonu Tikanbad kəndində yaşamış 28 yaşlı şəhidimiz Süleymanov Tamerlan Xan Kişioğlunun xatirəsinə həsr olunmuş Tamerlan şeiri. Dözmədi düşmənin haqsızlığına, laqeyd olmadı Qarabağıma, dağla cavab verdi düşmən dağına, nifrətlə tətiyin çəkdi Tamerlan. Atadan anadan əsla doymadı, Niskildən ürəyi oymadı. Ata deyəni də heyif olmadı, o səbəb nakamdı, təkdi Tamerlan. Baxdı vətən batıb kədərə yasa, qoymadı həqiqət, ədalət susa. Sözün kəsə deyib eylədi qısa, qeyrətdən bir qala tikdi Tamerlan. Müzəffər ordumuz nələr yarattı, şükürlər olsun ki yurdum azaddı. Bayrağı qaldırıb zəfərə çatdı, qanıyla Gülüstan əkdi Tamerlan. Qanıyla Gülüstan əkdi Tamerlan.